Diktabandasız, biz verilişimizdə davam edirik və bütün xüsusi qonaqlarımızla, xüsusi söhbətlərimizlə sizinlə həm də bayramlaşmağa davam edirik. Bugün daha bir özəl qonağımız var. Qonağımızı sizə təqdim etmək istəyirəm. Biz bugün şeirləri, mahnıları ilə ürəyimizə süzülmüş bir şəxslə danışacağıq. Elə bir şəxslə danışacağıq ki, çox az sayılı, təbii ki, bilirsiniz, Azərbaycan ədəbiyyatında uğurlu şairələr deməzdim, qadın şairlər var. Məhz o xanımın ədəbiyyatda yer alması, gündəmə gəlməsi, bizim onu tanımamız bir çox xanımları sevindirdi. Niyə? Çünki biz beləliklə o xanımın timsalında nəhayət ki, qadın hisslərini, qadın qələmindən hər kəsə hayqıran bir şairəni, bir şairi qazandıq. Bugünkü qonağımız xanım İsmail qızı, bəstəkar və şairdir. Xoş gəlmişsiniz. Bayramınız mübarək. Sağ olun, sizlə bahəm. Belə üç gözəl xanımla bir yerdə olmaq çox xoşdur. Qarşılıqlıdır. Neçə gözəl bayramlara çıxasınız, həmişə belə gözəl olasınız. Çox sağ olun. Çox sağ olun. Müsahibələrinizin birində demişsiniz ki, indiki mahnılar çiyinlər və ayaqlar üçün yazılır. Son zamanlar, mən də sizinlə həm fikirəm, son zamanlar, bax, bu cür tendensiyanın yaranmağına sizcə səbəb nədir? Ürəklər sevə bilmir, ürəklər boş qalıb, nakamdır, yoxsa başqa bir səbəbi var? Yox, mən deməzdim ki, ürəklər boş qalıb, mən deməzdim ki, ürəklər sevə bilmir. Sevə bilir, sadəcə bu belə bir dəbdir də. Dünyada məncə bu artıq bir dəb halını alıb ritm. Belə deyirik də, sürət əsridir. Elə bil ki, o sürət musiqilərə də hopub və daha çox ritmik mahnılara cavanlar daha çox üstünlük verir. Təbii ki, bizim nəslimiz lirikanı sevirlər. Bilmiyəm, mən də cavanlığımda, niyə ki, çiyinlərim də oynayıb. Ayaqlarım oynayıb. Amma bir şey deyim də, onun da hər şeyin də bir gərək bir dərəcəsi olsun. Ümumiyyətlə, hər şey dərəcəsində gözəldir. Hər bir şey. Sevgi də, belə deyim, gözəlliyin özü də, nifrət də, hər bir şey. Musiqidə də ritm olsun. Niyə ki, bizim, misal üçün, toy mərasimlərimiz var. Orada təbii ki, daha çox ritmik mahnılara üstünlük verirlər. Amma o mahnılar, mən belə hesab edirəm ki, onlar orada qalmalıdır. Yəni, toy yeri var, yasın yas yeri var, düşüncənin düşüncə yeri var, səviyyəli musiqinin öz yeri var. Təbii ki, məclislərdə başdan ayağa muğama heç kim qulaq asmaq istəməz və yaxud da simfonik musiqi kim dinləyəcək ki, toyda. Amma efirləri də biraz xilas eləyək. Xilas eləyək efirləri. Balansı qorumağa çalışaq. Balansımızı qoruyaq, hə. Ən gözəl musiqi şeir özüdür. Həm də Azərbaycan dilində yazılan şeirdirsə, o özü mükəmməl bir musiqidir. Amma bəzən elə şeirdə olur ki, şair özü onu heç nəğməyə çevrilməsində qıymır, qısqanır. Hansı hallarda olur belə? Mənim rastıma gəlməyib ki, şeirinin musiqiyə çevrilməsini istəməyən, qıymayan şairlər. Sadəcə, bəli, şair, sözün əsr mənasında şairdən söhbət gedir, öz sözlərinə çox qısqancdır, ona toxunulmasını sevmir. Amma musiqi belədir ki, musiqidə istər-istəməz bölgülər var. Yəni, bir də görürsən, elə bir söz ola bilər ki, şeirdə o musiqiyə yaxşı yatmaz. Çox fəlsəfi bir fikir ola bilər və yaxud da ki, bir söz ola bilər, amma mahnıya oturmur və orada dəyişmək məcburiyyətində qalanda, onda şairlər biraz qısqançlıqla yanaşırlar. Mən həmişə deyirəm ki, musiqi poeziyası sərbəst poeziyadan çox fərqlidir. Yəni, musiqiyə yazılan şeirlər tamam başqadır, onlar da poeziyadır. Nədənsə çox vaxt elə düşünürlər ki, mahnı mətnləri. Bax, mən o fikirlə razı deyiləm. Təbii ki, indi mahnı mətnlərimiz də var, elə formada yazanlarımız da var. Amma mahnı tamam başqa formada bir şeir istəyir. Rahat, dilə yatan, tikan kimi dilə batmayan, beynə, qulağa batmayan, belə. Yəni, fəlsəfəsi olmalıdır. Amma müəyyən sözlər var ki, siz də mənlə razılaşarsınız ki, məsəl üçün, təfəkkür sözündə necə musiqiyə, mahnıya otuzdur, orada istər-istəməz bir ilişəcək də, və yaxud da mütəmadi sözü heç cür gələ bilməz, axı ki, musiqidə ola bilməz. Musiqidə deyil. Belə sözlər var ki, bunlardan biraz
mahnı mətnində qaçılır. Amma mən də hesab eləyirəm ki, şairlə mütləq bəstəkar birgə işləməlidir, bir razılığa gəlməlidir ki, nə bəstəkarda qısqanclıq yaransın, nə də şairdə. Azərbaycan estradasında kifayət qədər yeri böyük olan bir həm bəstəkar, həm şairəsiz. Wikipediyada yazılır, bilmirəm ki, sizin 300 mahnınız var. İndi səhvdir, doğrudur, artıq bunu siz deyəcəksiniz. İndi artıq çoxdur, bilmirəm, onu nə vaxt tərtib edirlər. Ona görə deyirəm, 500-ə yaxın mahnı isə sizin sözlərinizə bəstələnir. O da daha çoxdur. O da hətta daha çoxdur. Azərbaycan estradasını neçə mərhələyə bölərdiniz və sizə görə Azərbaycan estradasının qızıl dövrü hansı zamana düşüb, hansı dövrdür? Təbii ki, Azərbaycan estradasının qızıl dövrü belə deyək də, ümumiyyətlə, poeziyanı da 60-cı illər deyirlər həmişə. 60-cı illər, yəni bizim 60-dan sonra 60-70-ci illər ərəfəsində. Təbii ki, o qızıl dövrdür, bu belə deyək də, aksiomadır. Amma ondan sonra da gözəl əsərlər yaranıb və onları hara qoyaq, belə deyək. Ondan sonra da çox gözəl bəstəkar məktəbi yetişib, gözəl bəstəkarlarımız var, şairlərimiz də həmçinin. Yəni, bax, belə mərhələlər, elə üç mərhələyə bölərdim, o qızıl dövr. Yaxşı, sonrakını gümüş dövür, adlandıraq, 70-dən 60-dən. Hər halda heç bir bəstəkar özünü Üzeyir Hacıbəyevin yerində görə bilməyəcək. Ona görə də Üzeyir Hacıbəyev dövrü, Qara Qarayev dövrü, Fikirət Əmirov dövrü, daha kimlər. O dövr, yəni qızıl dövrdür, doğrudan da bizim musiqi tariximizi yaradan bir dövrdür və bizim bugünkü musiqimiz də o ənənələrə köklənib, o kökün üstündə durub ki, yaşayır. İndiki dövrü, belə deyək də, müasir dövr adlandırırıq da, hələ mən onu nə gümüş, nə qızıl, nə bürünç, heç nə adlandıra bilmirəm. Yəqin ki, illər ötəndən sonra, zamanı gələndə, biz bu dünyada olmayanda, o nəsil bu dövrə bir ad qoyacaq, belə düşünürəm. Amma etiraf edək ki, estradamızın parlaq dönəmi də var. 90-cı illərdən sonra estradamızın çox parlaq ulduzları da indi bizim uşaqlıqda izlədiyimiz, gənclikdə dinlədiyimiz müğənnilərin çoxu və sizin musiqilərinizdən, sizin bəstələdiyiniz mahnılar və şeirlərlə parlaya bildilər. Daha sonra bir xaos dönəmi sanki başladı və yön verənlərin bir çoxu geri çəkildilər. Bütün bu səhnədən kənardan izləməyə başladılar. Nəyə görə belə oldu bu xaos? Yön verənlər geri çəkildi mi həqiqətən, yoxsa səhnəyə gələnlər söz dinləməyə başlamadılar, yəni söz dinləmədilər artıq. Nə baş verdi ki, xaos oldu? Bax, bu belə bir sualdır ki, mən belə deyim də, dəqiq cavab verə bilməyəcəm. Əgər desəm ki, kənara çəkildilər, biraz özümüzü böyütmüş olarıq, desəm ki, xaosdır, təbii ki, azadlıqdır. Bu, bütün dünyada gedən bir prosesdir. Siz dünya musiqisində də fikir verin. Qarışıb, bütün janrlar qarışıb bir-birinə, sintezlər, ondan sonra səsi olan da oxuyur, olmayan da oxuyur, olan da oxuyur, olmayan da. Yəni, bu, bütün dünyada gedir. Ona görə biz də bu dünyanın bir parçasıyıq. Bu baxımdan Bilmirəm, bu suala cavab verə bilməyəcəm, amma əlbəttə ki, biraz bizlərin də çiyninə yük düşür, çünki indi kiminsə müəyyən səbəbləri oldu, çəkilir, kimsə özünü o mühitdə görmədi, çünki o qədər bir qarma-qarışıqlıq yarandı ki, musiqimizdə. İndi musiqiləri, ərəb xalları, nə bilim, Avropa, Rus, bütün estradalar bizdə qarışdı. Amma bunun içində, yenə də istəmirəm ki, bədbinliyə qapılaq, çox gözəl nümunələr də var, çox istedadlı yazarlarımız da var, bəstəkarlar da var. İndi o dövrdə də olub, biz qızıl dövr deyirik ki, o qızıl dövrdə də olub. İndi siz xatırlamazsınız, amma mənim yadıma düşür ki, o vaxtda ara mahnıları deyilən mahnılar var idi, o vaxtda ara müğənniləri var idi, sadəcə bir fərq var idi, o mahnılar, o ifaçılar efirlərə yol tapmırdı. Kütləviləşə bilmirdi ki, toylardan çıxmırdı kənara. Elə orada qalırdı o məclislərdə.
efir musiqisi var idi, bədii şuralar var idi. Amma onu da deyim ki, təbii ki, mən tam bu günündə çoxusu bədii şuranın yaranması söhbəti də gedir. Bir tərəfdən yaxşıdır, bir tərəfdən pis. Yaxşıdır nəyə görə? Yaxşıdır ki, o bədii şuralar o ələkdən keçirəcəklər və bizim istəmədiyimiz musiqilər bizim qulağımızı, ürəyimizi, gözümüzü yormayacaq. Nə ifaçılar, nə mahnılar. Pis tərəfi də var ki, çünki bu bədii şuradan mən də keçmişəm zamanında. Mənim kimi çox bəstəkarlar da keçib, bu 90-cı illərdən mən danışıram. Yəni, çox çətinliklər çəkmişik, çox maneələr olub, qadağalar olub. Çox istedadlar boğulub, indi belə deyək də, bəzilərinin şansı gətirib ki, indi mən özümü şansı gətirənlərdən hesab edirəm ki, nəhayət ki, uzun-uzun mübarizələrdən sonra mahnılarım işıqızı gördü, şeirlərim də hətta, hətta şeirlərə də bir irad qoyulurdu. Burada bir şəxsi münasibətlər də olurdu, belə deyim. Yəni, kimisə səndən xoşu gəlmirsə, yəni, müəyyən şeylər var idi. Mən bugün arzu eləyirəm ki, bədii şura olsun, amma o bədii şuradan olmasın. Şəxsi münasibətlər kənara qoyulsun, obyektiv, ümumi xalqın mənafiyi naminə, musiqimizin, belə deyim, taliyi naminə o bədii şura fəaliyyətdə olsun. Xanım, sənətdə, sənət aləmində münasibətlər sistemi çox ziddiyyətlidir. Belə bir mühitdə içindəki uşağı qoruyub, yazıb yaratmaq həqiqətən çox güclü bir xarakter sahibi olmağı tələb edir. Və belə bir mühitdə təbii ki, insan tək yaşaya bilmir, ətrafında dostları, tanışları olur. Bax, bu qədər ziddiyyətli bir mühitdə dostluq elədiyiniz, deyək ki, 100%-li güvənə bildiyiniz insanlar varmı? Var. Var. Azdır. Azdır. 2-3 sənət aləmini tanışırıqsa, belə də ümumiyyətlə mənim dostum azdır. Bilirsiniz, bu dost məsələsi biraz çox xırdalanıb. İndi elə iki dəfə salam verdin, iki cümlə kəstin və yaxud da ki, indi sosial şəbəkələr, şükürlər olsun ki, hamı yaşından asılı olmayaraq sosial şəbəkələrdən istifadə edirik. İki kəlmə, salam necəsən, deyək, salam dostum necəsiz, qalırsan belə məhtər qalırsan ki, axı bu dost sözü bu illərin sınağından keçmiş bir insana verilir və bu uzun müddətli olur. Düzdür, dostluq belə bir ayın içində də kiminləsə dost ola bilərsən və bu ömrü uzadarsan, bu dostluğun ömrünü. O baxımdan mənim sənət yoldaşlarım çoxdur. Xətrini çox istədiyim insanlar çoxdur, həmkarlarım var, iş yoldaşlarım olub və onlarla münasibəti də bugünə qədər saxlayıram. Amma dostum sənət aləmində 3-4 vaxt belə deyim də dostum var və nə yaxşı ki, onlar var, 2 illərin dostuyuq. Güvənirəm, əlbəttə ki, onlara güvənirəm. Artıq onlar mənim dostumdan çox qan qohumuma çevriliblər. Ad çəkə bilirim. Təbii ki, ad çəkə bilərəm. Afaq Məsud, yazıcı, Aygün Səmədzadə, bəstəkar, Ramiz Rövşən, Əşad Məcid, sonra kimi deyim, İradə Tuncay. Yəni, indi kimi sadə yadımdan çıxacaq. Müğənilərdə də var, Faiq Ağayevlə dostluq eləyirik, misal üçün, Mətanət İskəndərli, İradə İbrahimova, mən baxmayaraq ki, yaş fərqimiz çoxdur. Amma ki, belə bir insana ki, sirrini verə bilirsənsə və sirrini ala bilirsənsə və o səndə qalırsa və sənin pis və yaxşı günündə həmişə sənin yanındadırsa, deməli, o dostdur. Bilirsiniz, bəziləri elə düşünür ki, elə dost ancaq pis günündə yanında olandır. Xeyr, hər bir insan yaxşı gündə insanın yanında ola bilir. Sevinci paylaşa bilmək, gözü ürək istəyir. Sevinci paylaşmaq daha çətindir. Ən ki, kədəri paylaşmaq. Bu baxımdan Allah hər bir insana gözəl dost qismət eləsin. Amin. Musiqi yeganə dildir ki, beynəlxalq dildir ki, onun tərcüməyə ehtiyacı yoxdur. Çünki qəlblər bir-birini musiqi ilə duyur, insanın bütün hissləri musiqiyə qulaq asanda, musiqini dinləyəndə yenidən canlanır. Bəs musiqi nə vaxt sözü ehtiyac duyur? Yəni, siz hər iki tərəfin adamısınız, ona görə maraqlıdır. Yazırsınız musiqini, bəstəliyirsiniz və soran sözə nə vaxt ehtiyac duyursunuz?
ki söz yazılmalıdır ona. Belə deyim də, onu çox gözəl dediniz ki, musiqi yeganə janrdır ki, sözsüz sözünü deyir, deyə bilir. Yəni artıq və poeziyada öz şeir də musiqisi olur. Yəni artıq onu eşidirsən. Poeziyanın da öz ritmi var, şeirin də ritmi var. Sən onu oxuyanda, əgər ritmi varsa, o göz daha tez ürəyə hopur. Özün indi sərbəst vəzində daha çox şairlərimiz müraciət edir. Amma buna baxmayaraq, onun özünün də ritmi olmalıdır. Onun özünün də ritmi var. Bəziləri sərbəst vəzinlə hekayəni elə belə danışığı, söz söhbəti qarışdırırlar. Sərbəst vəzin bir halda ki, vəzindir. Onun öz axıcılığı və musiqisi olmalıdır. O ki, qaldı musiqiyə, təbii ki, mən, ikisi də məndə var deyə. Mən biraz çətinliyim, o qədər də olmur. Mən başqa şairlərində sözlərinə mahnı yazıram, təbii ki. Elə olanda, əlbət ki, birinci öndə söz olur, söz öz musiqisini gətirir. Amma belə olur ki, musiqi yazmışam, melodiya gəlib və artıq musiqi özü diktə eləyir şeiri. Təbii ki, onu özüm yazıram, onu məndən başqa kim yazacaq ki? Çünki burada bir az dağınıqlıq olar, bir sərbəst vəzin kimi bir şey olur. Və yaxud da tərsinə olur, ikisi eyni anda gəlir. Amma sual bir az başqa cür oldu. Yəni, musiqiyə söz nə zaman lazım? Nə vaxt ehtiyac duyur? Bir halda ki, yəni musiqi ilə başa düşür insanlar bir-birini. Amma onda söz yaranmazdı. O İncildə deyir də, əvvəl söz yaranır, söz Allahı yaradıb. Yəni, o baxımdan yox ki, Allahı yaradıb. Amma Allah sözü sözdür də, fikir verirsiniz. Yəni, bu dil ona görə Allah insanlara verib ki, hətta musiqi ilə də bir-birini duymaq çətinliyi yarananda, təbii ki, söz əvvəldir. Yəni, ifadə vasitəsini gücləndirir, daha gücləndirir. Təbii ki, çox mübahisələr var, bu musiqi söz, söz mü birincidir, yoxsa musiqi mi birincidir, bu iki, bu belə deyəndə, bu iki tərəfdə sözlə musiqi arasında həmişə mübahisələr olub ki, yox, söz daha üstündür, musiqi daha üstündür. İkisi də tərəzinin eyni gözündədir. Musiqisiz həyat yoxdur, sözsüz də yaşama olmaz. Bir-bir olmasa yaşaya bilməz. Bəli, bəli. Çünki musiqini dinləyib sən hansısa xatirələrə dala bilirsən, nələrsə canlanır, hansısa sözlər gələ bilər. Amma sən tam özünü ifadə edə bilməzsən, sən kiməsə söz demək istəyirsənsə, musiqi göndərsən, o səni anlayacaq. Gərək söz deyəsən. Bu baxımda nə yaxşı ki, Allah bizə söz verib. Fikrimizi çatdıra bilir, və bütün digər bizim canlılardan fərqimiz odur ki, bizim xoşbəxtliyimiz odur ki, hamımızın gözü də var, qaşı da var, əl, ayaq falan, amma bizə söz verib. Və ona görə də biz gərək sözün qədrini bilək, sözü dəyərdən salmayaq, sözü lazım olan mərtəbədə, yüksək mərtəbədə saxlayaq. Danışmaq haqqı verilib bizə, yəni bütün canlılardan fərqli olaraq. Ailə həyatınızın ilk illərində Efiopiyada yaşadınız və həmin müddətdə çox şey yaratdınız. Bitkilər, güllər, təamlar, hətta kəpənək kolleksiyanız belə olurdu. Amma maraqlıdır ki, həmin müddətdə bircə not belə, bircə kəlmə belə qeydə almadınız. Çox maraqlıdır bir yazıb yaradan o insan kimi. Mən insan üçün mühit mi önəmlidir yaratmaq üçün, bölüşmək üçün və sənətkar olmaq üçün? Əlbət ki, çox önəmlidir. Şəxsən mən hesab edirəm ki, mən deməli, bu Tanrının, Allahın mənə verdiyi bir şans idi. Mən demək gedib ora düşməli idim ki, mənim içimdəki o təlatımlar, planlar, o hisslər üzə çıxsın. Mən orada aşkar, oradan gələndən sonra özümdə bir yaradıcılıq belə deyim də ocağının olduğunu hiss elədim və oradan odlandı, alovlandı və gələndən sonra mən ilk mahnımı, bunu mən bir çox müsahibələrimdə demişəm, ilk mahnımı mən Efiopiyadan gələndən sonra birinci mahnım sözü ilə bir yerdə yarandı. Orada axtarışda imişammış, belə deyim. Orada toxuyurdum. Yəni, ümumiyyətlə, mən uşaqlıqdan yaradıcı olmuşam. Belə, yaradıcılıq
qığılcımları olub həmişə. Və bunu nələrəsə yükləmişəm, nə bilim şəkil çəkmişəm, toxumuşam nəsə qəribə formalarda. Axtarmışsınız. Axtarmışam, nə bilim güllərlə, filanla, kəpənəklərlə, nə bilim oynamışam da özüm üçün və nəhayət gəldim, tapdım özümü və nə yaxşı ki tapdım. Biraz əvvəl sözdən danışdıq və siz də söz adamısınız. Yəni, mən həmişə fikirləşirəm ki, yox, birinci söz yaranıb. Ona görə fikirləşirəm ki, siz birinci söz adamısınız, sonra musiqi. Ya, görünür, mən sizi belə görmək istəyirəm, bilmirəm. Ola bilsin, mənim sözə olan böyük sevgimləndir. Sözün həm də xilas etmək kimi bir missiyası var. Əlbəttə. Ən çətin durumda sizi xilas edən söz hansı kəlmə, hansı misra, hansı şeir ola bilər? Mən onu deyə bilməyəcəyim. Ümumiyyətlə, sözdür, o dəqiqdir ki, sözdür. Və o baxır hansı məqamındadır, dəqiq deyə bilməyəcəm. Elə məqam olub ki, heç söz də məni xilas eləməyib. Elə məqamlar olur ki, o deyə sözün bitdiyi yer deyirlər, sözün bitdiyi yer. Və orada artıq sözün də gücü yoxdur. Belə anlar olur. Onda musiqi təsir eləyə bilir, yoxsa o da aciz qalır? Yox, o da aciz qalır. Təbii ki, o da aciz qalır. O məqamlar olmasın. Bu dünyanın yəni, qopduğu yerdə artıq. Əlbət ki, orada artıq elə yerdəsən ki, sən özün də yoxsan, özün də yoxsan. Yəni, belə də, belə deyik. Nəysə, o anlar olur həyatda. Yəni, bir sınaq olur hər bir insanın həyatında. Kiçik mi, böyük mi? Və elə belə deyir ki, o atalarımız deyib, sözün bitdiyi yer. Yəni, söz bitibsə, artıq ora nə musiqi, nə insan, nə səhər, nə təbiət, nə külək, nə yağışa, heç işinə ora toxuna bilmir. Amma təbii ki, mən söz adamıyam. Məni sözlə yaralamaq da olar, məni sözlə sağaltmaq da olar. İnsanın elə məqamları olur ki, o deyir, bir isti sözə ehtiyacım var, mən bir şeirim var, deyirəm, bir isti söz verin mənə soyuqdan ölənə. O insan elə məqamı olur ki, sevdiyin insanın məhəbbətlə dediyi bir söz sən elə istər ki, eyni söz ola bilər, məsələn, əzizim sözü ola bilər. Ona o qədər intonasiyalarda demək olar ki, o əzizim sözü söyüş şəklində ala bilər. Düşmənim belə səslənə bilər. Bəli, bəli, bax belə. Yaradıcılığının yarı hissəsi söz, yarı hissəsi isə musiqdən ibarətdir. İlham mənbəyiniz eynidirmi? Maraqlıdır və ümumiyyətlə hansı xüsusi əhval-ruhiyyə tələb edir? Musiqi bəstələmək, yoxsa şeir yazmaq? Yoxsa İlham bəyimiz eynidirmi ümumiyyətlə? Vallahi heç bilmirəm İlham bəyimiz. Nədir? İlham pərisi deyirlər, hələ görməmişəm onu. Bəs nə zaman onda əhval-ruhiyyəni şeir yazmaq istəyir, nə vaxt musiqi bəstələmək istəyir? Bu xüsusi nə ilə var? Bunların heç birinin xüsusi bir məqamı, bir əhvalı, deyim ki, bir zamanı yoxdur. Məsələn, bəli, insanlar var ki, deyir, mən gecələr daha yaxşı işləyirəm və yaxud da ki, səhərlər. Hər günün hər bir vaxtında məni yaxalaya bilər. O haçan məni yaxaladı, təb gəlir də. O fəhmdən bir şey gəlir. Onu izah eləmək olmur. O nədir? Elə bir şeydir ki, elə bir yerə düşürsən ki, heç nə yoxdur, o var. Sən onu köçürməlisən. Sən onu köçürməlisən. Ya nota mı? Ya sözə mi, azad olmalısan, azad olmaq istəyirsən, bax, o, odur. O məqam, sən o azadlığa çıxmalısan və o səni yaxalayan hissdən azad olmalısan, söz və musiqi şəklində. Və bu da olur. Günün, bəzən görürsən ki, elə bir gərəksiz bir zamanda gəlir ki... Yaza bilmirsin. Hə, yaza bilmirsin. Gəlir de İlham Pərləri, istəyirsiniz gəlir. İlham Pərisi də öyrək, o sözdür gələn. O söz gəlir. Və yaxud da musiqi gəlir. Elə bir zamanda yolda ola bilərəm, səfərdəyəm, əlimdə nə qələm var, nə bir diktafonum var. Belə hallar da olur. Və yaxud da yuxuda. Yuxuda, o qədər olub ki, yuxuda oyanmışam ki, mən şeir deyirəm. Belə itirdiyiniz əsər olub? Olub, olub. Və yaxud da ki, özüm qovmuşam özümdən. Sonra bir bənd də olsa, çıxıb artıq. Üzə çıxıb. Yəni, belə şeylər olur. Təbii ki, o təb də. Təb. Fəhim də. O vaxt deyir, mən belə deyirəm də, o zamanlarda yəqin ki, bu seçilmişlər, böyük yaradıcı insanlar seçilmişlər də. Onlar Allahın əhvalının xoş vaxtına düşür və ona sığal çəkir.
Əssalam, onda gəlir, səhv gəlir və ürəyin açılır. Atanız dünyadan köçəndən sonra İsmail Qarayevin bəzi yazıları oldu ki, onlar çap edilməmişdi. Bacınızla bərabər onları çap etdirdiniz. Çox maraqlıdır, həyatdan, dünyadan köçmüş əzizin yaratdıqlarına onsuz həyat vermək necə bir hissdir? Yox, bir düzəliş eləyim, onu mən çap elətdirməmişəm, qardaşım çap elətdirib. Qardaşım bacımla çap elətdiriblər. Təbii ki, mən də onların hazır variantını görmüşəm. Artıq kitab şəklində mən rəhmətlik qardaşım Qoşqar, o naşir idi, onun nəşriyyatı var idi. Bütün əsərlərini bacardığı səviyyədə çap elətdirdi onu. Ona görə də onu deyə bilməyəcəm ki, o çap elətdirmək, yəni hansı hisslər yaşadım. Bu qərarı yəqin ki, ortaq ailədə vermişsiniz. Bəli, belə olubdur. Amma təbii ki, o kitablar çıxandan sonra elə bildim ki, mənim bacı qardaşlarımdır. O hissi yaşadım. Çünki hər bir kitab gələndə mən bilirdim ki, atam onlara necə ürək qoyub və onları hansı şəraitdə yazıb. Yəni, o məqama toxunmaq istəmirəm. Onun hansı şəraitdə yazdığını çox bir çətinliklər içində və çox bir əziyyətlə, amma daxili azadlığını onda taparaq yazdığı əsərlər, o zaman o əsərləri də həbs olunmuşdu. Dünyasını dəyişəndən sonra azadlığa çıxdılar və onlar hamısı mənim bacı qardaşlarımdır. Çünki onun övladları kimi görürdü zaten onları. Xanım, xanım. Çağdaş poeziyamızdan kimləri sevirsiniz, kimləri oxuyursunuz, kimləri misraları yaddaşınıza hakim kəsirir? Və mən belə deyim, mən poeziyamızın da, musiqimizin də gələcəyinə çox inanıram. Bayaq biraz belə deyim də, biraz mənfi fikirlərimiz oldu, tənqidi fikirlərimiz oldu. Amma poeziyamız çox gözəl əllərdədir. Mən sizə kimi deyim, bilirsiniz, mən Şəhriyar Dilgirani, onun bir misrası var, deyir, bilsəydim, anamın baş ağacısan, o vaxt sındırmazdım budaqlarımı. Və yaxud sonuncu şəhərində belə bir unikal ifadə, bənzətmə var idi, darıxmağın idiklərə metastaz verən çağır. Çox Şəhriyar çox gözəl şairdir, Aqşin Evrən var, çox sevdiyim şairdir. İndi kimin saadı yadımdan çıxacaq? Günay Ümit var gənclərdən, Günel var, Günel ruhi gedir deyəsən, Günel, Könül var, nə bilim, Vəfa, Arzu, indi onların ola bilsin ki, soyadlarını dəqiq deyə bilməyəcəm. Mən gəncləri deyirəm. Hətta daha çoxdur, indi lap çox sevdiyimi dedim. Mən Şəhriyarın şiirlərini, Aqşin Evrən, Yenisey sevirəm. Sonra kimi deyim? Yəni, çoxdur. Çoxdur, yox, var. Sağlam əllərdədir. Sağlam var. Belə götürəndə hətta, amma bizim dövrümüzün, yenə də onlar da çağdaşdır, Ramiz Rövşən, Vaqif Bayatlı Ödər, Həmid Herisçi, Səlim Babulluoğlu, sonra kimi deyim, mən, bunu bir zarafatla dedim. Yəni, var, daha çox kişilər oldu, deyəsə, qadınlar məndən inciyəcək. Ancaq mən o fikirlə qətiyyən razı deyiləm ki, çox vaxt bizim kişi şairlər hesab edirlər ki, qadından da şair olar. Mən o fikirlə razı deyiləm. Bizim çox gözəl, istər yazıcı kimi, yazıcılarımızdan Afaq Məhsud. O həm belə deyim də, həm 70-ci illərin, həm də çağdaş dövrümüzün yazıcısıdır və çox gözəl, yəni, mən deyərdim, bir nömrəli yazıcıdır. Ümumiyyətlə, ədəbiyyat qadınsız mümkün olardım. O ya yazır, ya ilham verir. Bəli. Misiyası ağırdır. Ya bizə yazırlar, ya da biz yazırıq. Bəli. Elə deyək. Bayaq,
dediniz ki, hər şey öz dərəcəsində olmalıdır, hətta sevgi belə. O dərəcəni nə müəyyən edir? İnsan nə zaman əndazədən çıxır? Çünki hərənin yəqin ki, bir ölçüsü var. Sizin ölçünüz maraqlıdır dərəcəniz. İnsan o əndazədir bizdə. O bizim o şkalamız var da hər birimizin gözümüzdə də, içimizdə də, ürəyimizdə də. Özümüz də bilirik ki, əndazədən çıxdıq. Hər kəsin öz şkalası var. İnsan onu aşanda Çox sevmək nə deməkdir? Ağlı itirən adam çox sevmək, ağlı itirməkdir. Yəni, artıq sən ürəyvi, hisslərvi ağlınla cilovlaya bilmirsənsə, bu artıq dərəcəni aşmaqdır və bu artıq gülməli vəziyyətə gətirib çıxardı. Yəni, ağlın kontrol edə bilmədiyi hər şey artıq əndazədən çıxmaq deməkdir sizin üçün. Bəli, bu geyimdə də olur əndazəni aşmaq. Bu bizim gözümüzü yorur sadəcə, amma sevgi bizim ruhumuzun da yəni əndazədən artıq gözəl əsərlər, bax elə o dediyiniz o dəli sevgi ilə bağlı deyilmi? Ən gözəl Leyli və Məcnundan tutmuş. Yox, yazanda o hissləri yaşayıb sonra yazırlar da, bilirsiniz necədir. O yazanda ağıl başda olur. Yəni, olsun, başqası yaşasın. Hə, başqası yaşasın. O, təbii ki, sevgi hissi olmasa, hər bir insanda, əl-əl xüsus yaradıcı insanlar sevməsə, söhbət təkcə bir konkret bir şəxsə olan sevgidən getmir söhbət. Yəni, sevgi hissi varsa insanlara, təbiətə, ailəyə, valideynə, vətənə, torpağa, dünyaya, kainata, günəşə, aya, Allahın yaratdığı hər bir yarpağa da sevgi ola bilər. Yəni, bu sevgi varsa, sevgi hissi, sevə bilmək qabiliyyəti varsa insanda nə gözəl. Və bu da bir aşırı dərəcədə olmamalıdır da. Onu demək istəyirəm ki, o məqamda çətin ki, o nəsə yazsın. Çünki ağıl başdan gedir axı, dərəcəni aşırıda. Amma yazmaq üçün gərəksən, oturasan, biləsən ki, bəli, bir səliqə sahmanın olmalıdır. Ruhun da haradasa olsa, sənin bu əlin qələm tutmalıdır, bir düşünməlisən. Bu baxımdan o yazılanlar hamısı soranın məhsulu. Adədən deyirlər ki, biri ilə kəlamı kəs, amma salamı kəsmə. Şəxsən mənim özümə maraqlıdır ki, xanım İsmail qızı nə yaşamalıdır ki, biri ilə onunla hətta salamı belə kəssin? Xəyanət. Xəyanət və arxadan zərbə. Bu varsa, söhbət bu fiziki zərbədən getirir. Mənəvi arxadan zərbə və xəyanət. Mən bu iki məqamı bağışlamıram. Görün, nə gözəl, kəlamı kəs, salamı kəsmə. Allahın salamıdır, üzə gələndə salam da verə bilərsən. Amma o insanı həyatından kəsib atmalısan, çünki bir dəfə xəyanət edən ehtimal yoxdur ki, daha xəyanət etməyəcək. Bu baxımdan o insanı uzaqlaşdırmaq lazımdır. Olub belə hallar? Bəli, təbii ki, olub, olub. Yerini doldurursunuz o insanların, yoxsa elə o qapını bağlayırsınız? Yox, o yerə gərəksiz yerdir artıq. O yerdə ki, o olub, o yerə artıq heç kimi qoymuram. Hər kəsin öz yeri var. Yəni, deyilər, bomba düşdüyü yerdə uzun illər, o bitmir. O dağıldı da, o yer dağıldı da. Yəni, mən belə deyərdim ki, bəlkə də o yerdə elə kimsə olmamalı idi. Kimsə olmamalı idi. Yanlış yerə düşüb də. Yanlış yerə düşüb. Yenə günah insanın özünə yükləmək deyilmi? Bu seçimin səhv eləyib deyərim. Bəli, əlbət ki. Belə deyək də, o çox inanan insanlar, saf insanlardır və onlar inanırlar. Bəzən deyirlər ki, necə oldu, sən indi gördün ki, bu adam bu keyfiyyəti var idi, görmədən. O qədər inanırsan ki, özün kimi qəbul edirsən, təbii ki, hesab edirsən ki, o heç vaxt həyatında sənə xəyanət edə bilməz, çünki sən bunu etməzsən. Belə... Olur da. Biz çağdaş poeziyadan danışdıq, amma mən istəyərdim ki, ümumi ədəb zövqünüzdən danışaq, sizi böyüdən kitabları sadalayaq. Bizim tanıdığımız xanım İsmail qızını hansı kitablar formalaşdırdı? Təbii ki, orta məktəbdən başlasaq, əlbət ki, bizim klasiklarımız. Bunları oxumasaydıq, heç nə, yəqin ki, belə deyək, ruslarda yaxşı bir söz var, kökümüz olmazdı.
Cəlil Məmmədquluzadə, Haqverdiyev, Nəcəf bəy Vəzirov, bunların hamısını, yəni poeziyadan Sabir, Mirzə Ələkbər Sabir, sonra çox sevdiyimdən deyil, onun üstündə durmuşam. Haqverdiyev, Səməd Vurğun, yəni bunlar o orta məktəb dərsliyində olan Molla Pənah Vaqif idi, nə bilim. Yəni, ilk tanışlığım. İlk tanışlıq ədəbiyyat. Və mənə ədəbiyyata marağı da məhz Nizami Gəncəli və Füzulidən başladı mənim ədəbiyyata sevgim. Oradan başladı və mən orta məktəbdə oxuyanda başladım xırda-xırda cızma qaralar eləməyə. Baiziyyə dövrdü, amma nəyəsə. Sonra universitetin filologiyasına daxil oldum və orada da artıq bizdə Rus ədəbiyyatı, xarici ölkə ədəbiyyatı və bunu nə yaxşı ki, mən bugün o müəllimlərimə təşəkkürümü bildirirəm. Çünki vaxt tapıb o əsərləri oxuya bilməyəcəkdim. Çünki mən axşam şöbəsində oxuyurdum və günüzdə işləyirdim. Amma bizim xarici ölkə ədəbiyyatımız Vəkil müəllim bir müəllim idi ki, o deyirdi ki... Oxumasınız cəmdiz. Özdə elə suallar verirdi ki, üçüncü səhifəni nə ilə başlayır? Nə bilim, əvvəldə nə var orada? Çünki bəzən bir-birimizə danışırdıq axı. Məzmunun danış gedim deyim, bilsinlər ki, oxumuşam. Belə bir şeylər var idi. Yox, o bizə səfirlər. Küçdə bıçaqda qalan rəqamlar. Hə, Faustu, Hötənin Faustunu, Rus ədəbiyyatının Dostoyevskini, Tolstoyu, məsəl üçün. Yəni, bu sevgilər buradan yarandı. Mən səfirləri çox... sevdim. Sonra kimi deyim, indi yadıma düşmür. Yəni, orada o institutda oxuduğum müddətdə xarici ölkə ədəbiyyatı və Rus ədəbiyyatı mənim formalaşmamda təbii ki, sonra artıq keçdik və nəşriyyatda işlədim, gənclik nəşriyyatında. İstər-istəməz bizim o dövrün çağdaş yazıcılarının, Süleyman, Rəhimov, Əli Vəliyev, bunları həm canlı gördüm, həm bunların əsərlərini oxuduq və onlar da bir əlavə oldu, belə deyək də, bagaj deyirik də, bagaj. Bəli. Yadıma düşür, Əli Vəliyevin bu dağın xatirələri, Süleyman Rəhimovun saçlısı var idi, bir roman var idi, neçə ton. Bunlar, həmçinin poeziyamızı götürək, Bəxtiyar Vahabzadənin şeirlərini çox sevirdim, Əli Kərimi sevirdim, Əli Kərimi çox sevirdim, Mikail Müşfiqi çox sevirdim. Sonra bilirsiniz, biz ömrümüz boyu elə oxuyuruq da, elə indi də oxuyuram. Məsəl üçün, sonra gəldi 60-cı illərdə gəldi Ramiz Rövşən, mən də Vaqif Səmədoğlunun fanatı idim onların və hərdən mən deyirəm ki, onlar mənim mənəvi müəllimlərimdir. Və ustad deyirəm Ramiz Rövşənə və çox gözəl münasibətimiz də var. Deyirəm ki, Ramiz, sən özün də bilmədən mənim müəllimimsən, ustadımsan və onu da deyim ki, mən ilk dəfə şeirimi yazanda, ilk şeirlərimi Ramiz Rövşənə göstərmişəm və dedim, Ramiz, sən desən yaz, yazacam, desən yazma, qutardı qələmi qoyuram kənara. Dedi, yaz. Nasıl şiir idi? Bax, indi yadıma düşməyəcək. Bir məndim, bir də özüm şiir idi, deyəsən. Bir məndim, bir də özüm. Çox gözəl mənə bir tənqid də dedi, açılı. Ondan sonra onun tənqidinə riayət elədim və özümü daxilimi azad bıraxdım. Dedi, özünü həbs eləmə içində və redaktə eləmə. Gəldiyi kimi yaz, sonra redaktə elə. Yəni, redaktə eləyib yazma, yazıb redaktə elə. Onu çox gözəl deyirdi ki, həm yaş məsələsi var idi, həm məsələn bu sevgidən yazıram, kim nə deyər, biraz bunlar var idi, deyək ki, komplekslər var idi. Sonra azad oldum və yaradıcılığımda çox azadım. Xanım xanım, bir qadını xanım eləyən hansı keyfiyyətlərdir sizə görə? Bir qadını xanım eləyən əxlaqı. Mədəniyyəti, səviyyəsi, davranışı və özünü ifadə edə bilmək bacarığı.
2019-cu ilin 7 martı səhər saat 7-də Facebookda bir şeir paylaşıldı. Qadın olduğunu unutdum mu? Salam qadın, salam, necəsən? Mən o şeiri oxuyanda, yəni baxmayaraq ki, səhər saat 7 idi, sanki bir gün yaşamışdım. Çox doldum, hətta istəyərdim, oradan vaxtımız azdır deyə bilmirəm. Yenə də mi yursan, əllərin soyulana dək arzularını bir-bir. Yamaya bilirsənmi xatirəsi sökülən duyğularını bir-bir. Qadın olduğumuzu nə zaman unuduruq? Biz bəlkə həmişə bizə deyəndə ki, qadın zəif yox, zərifdir ifadəsi ilə sanki bütün dünyaya mesaj verir ki, əyilirəm, gətir qoy yükü boynuma, mən onu daşıya bilərəm. Bəlkə biz özümüz gedib giririk o yükün altına, heç bizə verməyəcəkdilər. Əvvəla onu deyim ki, martın 7-si. 8 mart öncəsi. Hə, o elə o zaman gəlmişdi şeir. Gələn kimi, yəni orada paylaşdım, biliriz, işlərim var mənim. Çox istəyərdik ki, izləyicilərimiz Facebookdan tapıb o təzə şeiri oxusunlar, çünki xəbərləri yoxdur. Salam qadın, necəsən? Nəyin var, nəyin yoxdur? Qadın olduğunu unutmam sanki. Bəzən doğrudan biz bu həyatdır, cəmiyyətdə təəssüflər olsun ki, elə kişilərimiz var ki, qadına qadın olduğunu unuttururlar. Bu ailədən gəlir, təbii ki, qadın artıq o məcburiyyətdə qalır ki, evin bütün yükünü çiyninə götürsün. Həmişə kişilər gücdə olmur ki, elə ailələr var ki, orada qadınlar, belə kişilər zəifdir. Və qadın məcbur olur ki, artıq o kişilik missiyasını da öz çiyninə götürür və bu zaman qadın olduğunu unudur, zərifliyini unudur. Bu məcburiyyətdən olan bir şeydir. Mən arzu eləyərdim ki, olmasın. Xəyanətləri bağışlayır. Çox şey bağışlayır. Qadın, indi bilirik də, mən bunun hamısını açıb dökmək istəmirəm. Bəlkə biz yəni özümüz veririk mümkün altımızı. Təbii ki, əlbət ki. Əgər imkan verməsən, heç nə eləməzlər. Biz özümüz o imkanı yarada-yarada, güzəştlər eləyə-eləyə deyirik ki, mən səndən gücləyəm, mən bunu eləyərəm. Yəni, bu məndə də var, açıqı. Mənə nə üçün səhəm şey elə gəlir ki, mən eləsəm daha yaxşı olar. Bax, sonra özüm-özümü qınayıram ki, bir imkan ver, qoy olunsun, gör sonra nə olacaq ki? Yox, yəni bu biraz bizim qadın hövsələsizliyimizdən də irəli gəlir. Yəni bu səbəbi ancaq təkcə kişilərdə axtarmayaq. Biraz bizim özümüzün də günahımız var. Hər işi özümüz eləmək istəyirik. Biz elə bilirik ki, daha yaxşı eləyərik. Və bu anda da artıq qadınlıq unudulur. Mən arzu edirəm ki, bizim Azərbaycan qadınları həmişə qadın olduqlarını hiss eləsinlər, əvvəlcə özləri onu hiss eləsinlər, özlərini sevsinlər. Sən özünə necə qiymət verərsənsə, qarşındakı da sənə elə qiymət verəcək. Yəni, əgər sən özünü söydürürsənsə, döydürürsənsə, ikinci dərəcəyə qoyursansə, daha başqa şeylər demirəm, xəyanəti bağışlayırsansə, kişilərdə günah mı var? Məli, günah hamısı özümüzdədir. Gərək biz, yenə deyirəm, qadınla kişi bu saat görsüz deyirik ki, bərabər hüquqa malikdirlər. Ailədə hər ikisi çiynini bir ailənin yükünün altına versələr, o ailə daha möhkəm olur. Amma hər şeyi də öz çiynlərinə götürməsinlər. Bayram üçün çox yaxşı tövsiyə idi düşünürəm xanımlarımıza. Çiyinlərini o qədər də yükün altına verməsinlər. Bəli. Amma bir məqamı da deyim. Bəli, elə ailələr var ki, orada qadın təkdir və evladını özü böyüdür. O məqamda mən demirəm ki, o kimisə üstü. O artıq istəsə də istəməsə də ona məcburdur. Bütün yük onun çiynində olmalıdır. Mən o qadınlara sadəcə güc, qüvvət, dözüm,
mətanət arzu eləyirəm. Amma yenə də qadın olduqlarını heç vaxt unutmasınlar. Təşəkkür edirik. Bugünkü həmsöhbətimiz həqiqətən də həmişə qadın duyğularımızı həm ədəbiyyata, həm də musiqiyə gətirən, yol tapan şairə, bəstəkar xanım İsmail qızı idi. Çox sağ olun bayramı bizimlə keçirdiyinizə görə. Təşəkkür edirik. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm hər birinizə. Sizin də bayramınızı təbrik edirəm. Bütün xalqımızın bayramını təbrik edirəm. Arzu edirəm ki, bu yeni il, bizim yeni ilimiz gələcək, uğurlu il olsun hər mənada. Amin. Bütün ailələrdə gözəl ocaqlar yana bilsin, sevgi hissi olsun, əmin-amanlıq olsun. Torpaqlarımızı bu il gözəl xəbərlər ala bilək ki, nəhayət ki, torpaqlarımız geri alınacaq və bütün insanların üzündə o azadlıq işartılarını görə bilək, həyatdan məmnunluq işartılarını görə bilək və ocaqlarda həmişə sevgi alovlansın, kədər yan qaçsın bizdən. Yəni, şair sözündən sonra bir proqramı yekunlaşdırmaq, son söz demək həqiqətən çətindir. Ona görə mən istəyirəm, biz sadəcə sizin baharınız mübarək deyərək, tamaşaçılarımıza da baharınız mübarək deyərək verilişimizin sonuna gələk. Çünki mükəmməl arzularıydı. Biz də sizə eynisini arzulayırıq. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Sağ olun. Və televiziyaya da, sizin kanala da öz təşəkkürümü bildirirəm. Sizin verilişə də, yaradıcı heyətə də təşəkkürümü bildirirəm. Çox maraqlı adı var, Diktaban. İndi çalışdım ki, mən də həm ayağımda Diktabanla gəlim. Ümumiyyətlə, çalışıram ki, həyatda Diktabanda gəzə bilim. Təşəkkürlər, sağ olun bizi izlədiyiniz üçün, bizimlə olduğunuz üçün. Sağ olun, sizə yaxşı həftə sonu arzulayırıq. Birinci gün görüşənə dək. Diktabanlaydı, görüşəcəyik. Sağ olun.